Bəzən vətəndaşlar sahibkarlıq fəaliyyəti olmadığı halda vergi və sosial sığorta borcunun yaranması barədə bildiriş alırlar. Və məlum olur ki, problem sahibkarlıq fəaliyyətinə xitam verilməsi ilə bağlı prosedurların düzgün həyata keçirilməməsindən qaynaqlanır. Bəs vergi ödəyicisi fəaliyyətini müvəqqəti dayandırdıqda və ya tamamilə xitam verdikdə nə etməlidir ki, sonradan bu cür hallar yaşanmasın? Əməkdaşlarımız məsələni araşdırıblar, gəlin izləyək. 2019-cu ildə VÖNM-i bağlatdırmaq üçün Ərazi Vergilər İdarəsinə müraciət etdim və müraciət edərkən təbii olaraq hər hansı bir borcumun və ya cəriməmin olub-olmaması barədə soruşdum və mənə bildirdilər ki, heç bir problem görünmür və ümumiyyətlə rahat bir şəkildə VÖNM-inizi deaktiv edə bilərsiniz. Təxminən 3 il sonra VÖNM-i yenidən aktivləşdirmək üçün Ərazi Vergilər İdarəsinə müraciət etdim. Və bu zaman məlum oldu ki, mənim Dövlət Sosial Müdafiə Fonduna olan borcumdan deməli cərimə əmələ gəlib və bu cəriməyə görə mən bankdan şəhadətnamə dublikat ala bilmirəm. Əvvəllər fərdi sahibkar kimi çalışan bəzi vətəndaşlar sonradan bu cür problemlərlə üzləşirlər. Bildirirlər ki, sahibkarlıq fəaliyyətini dayandırmasına və yaxud tam xitam verməsinə baxmayaraq, vergi orqanlarından müxtəlif məzmunlu bildirişlər göndərilir, dövlətə borcları olduğu və yaxud təqdim edilməmiş bəyannamələrinin qaldığı bildirilir. Mənə məxsus olan VÖNM-in ləğvi barədə ərizə göndərməyimə baxmayaraq, mobil telefonuma vergi orqanından son günlərdə bir neçəsimiz daxil olmuşdur. Bəzi problemlər isə fəaliyyətin müvəqqəti dayandırılması zamanı meydana çıxır. Belə ki, müddətin sonunda, yəni fəaliyyətin bərpa ediləcəyi tarix bir sıra sahibkarlar tərəfindən unudulur və bu barədə vergi orqanının xatırlatma bildirişinə reaksiya verilmir. Bu səbəbdən də sahibkarın fəaliyyəti aktivləşir. Bu zaman vergi orqanları onu fəaliyyət göstərən sahibkar kimi qiymətləndirir və fəaliyyəti barədə bəyannamələr tələb edirlər. Mən bir neçə il bundan əvvəl VÖNM-in fəaliyyətinin 3 illik dayandırmasından bağlı vergi orqanına müraciət etmişdim. Lakin VÖNM-in bərpa ediləcəyi tarix unutduğum üçün vergi orqanı, vergi və büdcəsi tərəfindən mənə öhdəlik yaranmışdır. Dövlət Vergi Xidmətinin Kiçik Sahibkarlıqlı İş Departamentinin direktor müavini İlkin Həsənov bildirir ki, bu kimi hallarla bağlı bir çox vətəndaşlar onlara üst tutur. Lakin araşdırmalar nəticəsində sahibkarın vergi orqanına bu barədə ya müraciət etmədiyi, ya da edilən müraciətlərin prosedur qaydalarının tələblərinə tam şəkildə uyğun həyata keçirilmədiyi müəyyən edilir. Müraciətlər iki formada ola bilər. Bir, fəaliyyətlərinə xitam vermə barədə, digər isə fəaliyyətlərinin müvəqqəti dayandırılmasından əlaqədar. Fəaliyyətlərinin müvəqqəti dayandırılmasından əlaqədar müraciətlər, deməli, həm internet vergi idarəsi üzərindən elektron formada təqdim edilir, yaxud da ki, həm xidmət mərkəzlərinə müraciət etməklə və poçt vasitəsilə vergi orqanına müəyyən olunmuş formada müraciət təqdim etməklə həyata keçirilir. Fəaliyyətin müvəqqəti dayandırılması zamanı sahibkar vergi ödəyicisinin, onun filialının, nümayəndəliyinin və ya digər təsərrüfat subyektinin fəaliyyətinin və digər vergi tutulan əməliyyatların dayandırılması haqqında arayış forması ilə müraciət etməlidir. Ərizəni təqdim etdikdən sonra isə bəyannamələri, o cümlədən ləğv bəyannamələrini təqdim etməli, vergi və sosial sığorta üzrə borcu varsa ödəməlidir. Borc ödənmədiyi halda gecikdirilmiş günlərə görə faiz hesablanır. Fəaliyyətə tam olaraq xitam veriləndə isə sahibkar fiziki şəxsin uçotdan çıxarılması haqqında ərizə formasını doldurmalıdır. Daha sonra yaranmış öhdəliklər yerinə yetirilməlidir. Fəaliyyəti xitam vermə prosesi bundan əlavə həm də həmin vergi ödəyicisinin, fərdi sahibkarın aktiv uçot vahidlərinin ləğvi ilə bərabər həyata keçirilir. Əgər həmin vergi ödəyicisinin obyekti varsa, kassası varsa, post terminalı varsa, həmin deməli vahidlər, uçot vahidləri mütləq vergi orqanlarında qeyddən çıxarılmalıdır. Eyni zamanda əgər fərdi sahibkar əlavə dəyər vergisinin məqsədləri üçün qeydiyyatda alırsa, bu zamanda vergi ödəyicisi, fərdi sahibkar əlavə dəyər vergisinin məqsədləri üçün qeydiyyatdan çıxmaqla əlaqədar vergi orqanlarına müraciət ünvanlanmalıdır. Hər iki halda sahibkar istənilən vaxt VÖNM-ni bərpa etdirə bilər. Qeyd edək ki, müraciətlərin həm asan imza, həm də kod parol vasitəsilə internet idarəsi üzərindən edilməsi mümkündür. 2024-cü ilin əvvəlindən isə internet vergi idarəsinə müraciətlər yalnız asan imza ilə həyata keçiriləcək. Ülviyyə Sabirqızı, Sənan Kərimli, Vəfa Şəhlayı, İqtisadi Zona.